Size bir şahsi görsederem, onun var 11 oğladı. Hasan evvel, Hüseyin dövbüm, İmam-ı Mehdi ahirdi. Size bir şahsi görsederem, cemali aydan aydındı. Hem ay hem gün onun belki nigahinde müsekherdi. Onun bir tağrı muyin min bu dünyaya beraberdi. Size bir şahsi görsederem, ulum-i dehre daradi. Eğer ben şehri ilmem, o şehri ilm için derdi. Size bir şahsi görsederem, adı her yerde gelseydi, onun kovfu harasından adunun cismi titrerdi. Size bir şahsi görsederem, coşar deryayı gayretten, görübsüz zenge şemşirin, yarar səbb əski səftərdi. Nəziri yox şəhamətdə, misali yox şücaətdə. Girəndə ərsəyə cəngə, deyərsən zeyğəmi nərdi. Liyaqət var o moğlada, əmir əl-möminin olsun. Xəlifə olmağa şagistə, əl-həq bu dilavərdi. Hami moştağ olup görsün, o moğlağını hansı serverdi. İşare eyledi Peygamberi Gilami, işare eyledi Taha olup hazir kenarında, elinden tuttu kalkızdı, hami hüccavca görsetti moğlağını. Cemaat boylanır baksın, göre ol mehcebin kimdi. Belə sahib fəza idi, belə mərdi müəqqərdi, görən səsləndi, eşq olsun o sultan-ı sərəfraza, Ali gəl-Murtəza şiir-i xuda, fəttah-ı xeybərdi. Dübarə gəldi qoftarə, buyurdu həzrət-i xatəm, tanırsız ey müsəlmanlar, bu sağlar-ı cavan mərdi, Ali, Aliyyə, Vəliyyə, Həzrət-i Vala, İmam-ı Ümməti Qur'an, Rəh-i İslamə sərvərdi, Sifarı şeylirəm qalsın, Yaduzda bu sözüm daim, Mən idim ərkimə moğlam, Onun moğlası Heydərdi. Sen de sadatsan, bu şehirler vağın büyük bayramdı sadatlara. Mən idim her kime moğlam, onun moğlası Heydərdi. İmamüzdi, əmirüzdi, Vəliyullaha əzəmdi. Bunu inkar edən her kim, yəqin etsin ki kafərdi. Ürəkdən eyliyim biət, bu şahənşahı əhrarəm. Məqam-ı mənzələtdə, hamıdan dünyada, ağam Əli bərtərdi. Təbrik ərz eləyirəm məndə və təqdim eləyirəm bu şeirləri hamı eşidənlərə, hamı azad.